Salam uşaqlar. Bugün dərsliyimizin 76, 80, 86 və 87-ci səhifələrini yerinə yetirəcəyik. İlk öncə gəlin elə Azərbaycan dili ilə başlayaq. Birinci sualımız. Hansı bənddə dırnaq işarəsi yanlış yazılmışdı? Anası oğluna dedi, mənə kömək et. Bu doğrudur. Çünki sitatlar ya da kiminsə dediyi söz, kəlmə, cümlə dırnaq içərisində yazılır. Müəllim şagirdlərə dedi, mənə qulaq asın. Bu da doğrudur. Nanə Kəmaldan soruşdu, nə bişirim? Bax, bu yanlışdır. Dırnaq bu bir cümlədə olmalıydı. Dedidən sonra, iki nöqtədən sonra. Anar sevinclə qışqırdı, mən qələbə qazandım. Bu doğrudur. İndi yanlış hansı oldu uşaqlar? C bəndi. İkinci sual. Sözlərdən neçəsi varlığın hərəkətini bildirir? Hərəkət nədir uşaqlar? Feil. Əşyanın hərəkətini bildirən əsas nitq hissəsinə feil deyilir. Feil nə etmək, nə olmaq suallarına cavab verir. Sənəd, nə? Kitab, nə? Səma, hara? Ağlayır, nə edir? 10, neçə? Qalxdı, nə etdi? Yaşıl, necə? Yazır, nə edir? Endi, nə etdi? Uçdu, nə etdi? Neçə hərəkət bildirən söz oldu? 1, 2, 3, 4, 5 dənə. 5 də var B bəndində. Hansı söz yanlış yazılıb? Samavar, avtomat, problem, kamera. Kamera doğru yazılıb. Problem doğru yazılıb. Avtomat doğru yazılıb. Samavar yanlış yazılıb. Samovar olmalıdır. A burada yanlışdır. A bəndini götürdük. Hansı doğru deyil? Qarlı qış. Doğrudur. Çünki qışda qar ola bilər. Sürətli payız. Güllü parça ola bilər. Qızmar yay. Yayda çox isti olur. Qızmar da çox isti deməkdir. Yay ola bilər. Sürətli payız ola bilməz. Qızıl payız deyə bilərik. Yarpaqların saralmasına görə. Sürətli sözünü də hərəkətə artıra bilərik. Məsəl üçün, sürətli qatar sözünü deyə bilərik. Yəni, bu uyğunluq doğru deyil. Şəklin adını izah etmək üçün hansı əlamət bildirən sözlərdən istifadə edirik? Əlamət bildirən sözlər, yəni sifətlər, uşaqlar. Necə, nə cür, hansı sualına cavab verməlidir? Yüngül, mavi. Mavi deyil. Rəngarəng, balaca. Rəngarəng deyil. Dairəvi qəhvəyi uyğundur. Həm dairəvidir, həm qəhvəyidir. Uzunsov deyil, iri də deyil. Hansı uyğun gəldi? C bəndi. 6-cı sual. Hansı sözün mənası səhv verilmişdir? Raketka, tenis oynamaq üçün istifadə olunan alət. Doğru. Tilov, balıq tutmaq üçün qarmaq. Doğru. Çamadan, paltar və s. əşyaları saxlamaq üçün qulplu qab. Doğru. Səndəl, yellənməklə havanı hərəkətə gətirən alət. Səndəl ayaqqabıdır. Yellənməklə havanı hərəkətə gətirən alət də sərinkeşdir. Burada yanlışlıq var. Səhv yazılan söz hansıdır? Pambıq, ailə, qazet, ambar. Pambıq doğrudur. Ailə doğrudur. Anbar da doğrudur. Qazet yox, qəzet olmalıdır. Bu söz yanlışdır. Yaxın mənalı sözlər sırasını müəyyən edin. Yaxın mənalı sözlər nədir uşaqlar? Sinonimlər. Yazılışı və deyilişi müxtəlif, mənaları yaxın və eyni olan sözlərə sinonimlər deyilir. Sinonimlər eyni suala cavab verir və eyni nitq hissəsinə aid olur. Oturmaq, qalxmaq. Oturmaq, qalxmaq əks mənalı sözdür. Bizdən sinonim istəyir. Oturmaq, əyləşmək uyğundur. Gözəl, qəşəng uyğundur. Danışmaq, susmaq da bu əks mənalıdır. Uyğun olan budur. Amma yeni də obrislərini oxuyaq. Düşmən, dost əks mənalı sözdür. Ədəb, ərkan, yaxın mənalı. Burada yaxın mənalı budur. Qayda, qanun, gəlib getmək isə əksdir. Deməli, bunlarda bu birləşmələr əks edir. Bizdən hər ikisini yaxın mənalı istəyir. Hər ikisində yaxın mənalı B bəndindədir.
Hansı bənddəki sözə ıncı, inci, uncu, üncü hissəciyi artırıla bilməz? Baxın, üstü 4 veribsə, deməli 4 saitin 4'ü də olmalıdır. Incı, inci, uncu, üncü. 7-ci artıra bilərik. 40-cı artıra bilərik. Sonuncu artıra bilərik. Amma yeninci deyə bilmərik, artıra da bilmərik. Azərbaycan dilinin sonuncu sualı. Cədvəldən hər zaman böyük hərflə, hər zaman böyük hərflə yazılan sözləri çıxarsaq, hansı forma alınır? Həmişə böyük hərflə yazılanları çıxardaq. Xəzər həmişə böyüklə yazılır. Sonra Təbriz həmişə böyüklə yazılır. Toplan həmişə böyüklə yazılır. Və çıxdıqca gəlin o birislərində başqa rənglər ələyək. Məsəl üçün, könül həm böyüklə yazıla bilər, həm kiçiklə. Könül. Ulduz həm böyük yazıla bilər, həm kiçik. Bir dəqiqə. Aha. Arzu həm böyük yazıla bilər, həm kiçik. Vəfa həm böyük yazıla bilər, həm kiçik. Cavid həmişə böyüklə yazılır. Bunda çıxdıq. Qızıl. Qızıl nəyəsə ad verə bilərik. Həm də qızıl əşya, o da həm böyük, həm kiçik yazılır. İndi uşaqlar, tapdığımız cavab hansı bənddə verilib? Deməli, 2 burada, 2 burada, 1 burada. D bəndində. D bəndini götürdük. Riyaziyyat. Səhifəni saxlayırsınız, yerinə getirirsiniz, sonra mənimlə birgə yoxlayırsınız. Kimdə zəifliyi varsa məni ilə bərabər getsin. 25 bölü 5 yazıblar, elə 5. 40 bölü 5, 8. 72 bölü 8, 9. 63 bölü 9, 7. 55'i 5'e bölürük, 11. 11'i 2'ye vurarıq, 22. 24'ü 6'ya bölürük, 4. 4'ü 1'e vurarıq, 4. 8'i 2'ye böldük, 4. 4'ü 4'e vurduq, 16. 30'u 6'ya böldük, 5. 5'i 1'e vurduq, 5. 16'ını 4'e böldük, 4. 4'ü 6'ya vurduq, 24. 24 bölü 4, 6. 6'ını da 6'ya vururuq, 36. 90 bölü 9, 10. 10 vur 5, 50. 80 bölü 10, 8. 8 vur 5, 40. 12 bölü 2, 6. 30 bölü 5, 6. 30 bölü 0 silirik. Çünki ədədi sıfıra bölmək olmur uşaqlar. Ədədi sıfıra bölmək olmur. Sıfırı 30'a bölə bilərsiniz. Eləyirik 0. Amma ədədi sıfıra bölə bilmərik. Heç bir ədədi sıfıra bölə bilmərik. 30 bölü 3, 10. 30 bölü 5, 6. 6 vur 8, 48. 24 bölü 6, 4. 4 vur 1, 4. 36 bölü 6, 6. 6 vur 5, 30. 20 bölü 5, 4. 4 vur 3, 12. 50 bölü 5, 10. 10 vur 7, 70. 28 bölü 4, 7. 7 vur 2, 14. 12 bölü 6, 2. 2 vur 8, 16. 18 bölü 3, 6. 6 vur 2, 12. İndi gəlin burada tapdığımız cavabları müəyyənləşdirək. 5, 8. 5'i götürüb 5, 8, 9, 7. 9, 7. 6, 6. 6, 6. Eğer bu 0 bölü 30 olsaydı 0, 10. İkinci sütun 22, 4. Deməli 4 burada, 22 burada. 16, 5. 16 ilə 5. 48, 4. Deməli 48 burada.
4. 4'ü yazmışıq. Yine 4 var. Yoxdur. 30. 30. Aha. 12. 24. 36. 50. 40. 70. 14. 16. 12. Deməli, nə qaldı burada olmayan? 8 qaldı. Burada da 8 cavabı var idi. Bir dəfə götürmüşük. 8 boş qaldı. Davam edək həyat bilgisi ilə. Ailədə ailə başçısı kimə deyilir? Anaya, ataya, bibiyə, əmiyə. Sizcə kimə deyilir ailə başçısı? Ataya. Sağlamlığa aid olanları seçin. İdman etmək, çox yatmaq, dişləri fırçalamaq, soyuducudan su içmək, qəti olmaz. Gün rejiminə əməl etmək. Deməli, çox yatmaqla soyuducudan su içmək yaxşı bir şey deyil. Düzlər nə oldu? 1, 3, 5. O da var B bəndində. Yer kürəsinin çox hissəsi nə təşkil edir? Bundan öncəki həyat bilgisi dərsində belə bir sual verilmişdi. Məncə siz biləcəksiniz. Sudur, qurudur, meşələrdir, dağlardır. Qlobusun ən çox hissəsini hansı rəng təşkil edir? Mavi. Mavi də nəyi bildirir? Suyu. Qlobus nədir? Yer kürəsinin kiçildilmiş formasıdır. Sərnişinlərin minməsi üçün avtobus harda dayanmalıdır? Yolun kənarında, yolun ortasında, sərnişin istədiyi yerdə, dayanacaqda. Deməli, avtobuslar harada dayana bilər uşaqlar? Yalnız və yalnız onlar üçün müəyyən edilmiş dayanacaqlarda. Qanun bunu deyir. Hansı insan sağlamlığı üçün təhlükəlidir? İdmanla məşğul olmaq təhlükəli deyil. Meyvəni yuyub yemək, düzgün qidalanmamaq, gün rejiminə əməl etmək. İndi hansına mənfi qoyduq? Düzgün qidalanmamaq. Bax, bu bizim sağlamlığımız üçün təhlükə yaradır. 6-cı sual. Büdcəni daha yaxşı idarə etmək üçün nə etmək lazımdır? Qənaət etmək lazımdır. İsrafçılıq etmək lazımdır. Bədxərclik eləməliyik. Xəsislik eləməliyik. Büdcəmizi doğru düzgün idarə etmək istəyiriksə, qənaət etməliyik. Yəni, o qələm bizə lazım deyilsə, evdə qələmimiz varsa, ikinci qələmi almağa dəyməz. İsrafçılıqdır. Ətraf mühiti ən çox nə dəyişir? Ətraf mühiti ən çox nə dəyişir? Bitkilər, heyvanlar, qoruqlar, insanların fəaliyyəti. Bütün cavabların uyğunluğu var. Amma ətraf mühiti ən çox nə dəyişir? Ən çoxunu istəyir. Ən çox insanların fəaliyyətidir uşaqlar. Hansı bitkilər mədəni bitkilər adlanır? Aha. Var yabanı bitkilər, var mədəni bitkilər. Yabanı bitkilər özü-özlüyündən çıxır. Yəni onu insan yetişdirmir. Amma mədəni bitkiləri insanlar yetişdirir. Bu cavab da var, insanların qulluq etdiyi bitkilər. Deməli, bitkilər neçə cür oldu? 2 cür. Yabanı, mədəni. Hansı fikir səhvdir? Yer kürəsi bizim evimizdir. Məncə doğru fikirdir. Günəş nəhəng göy cismidir. Bəli. Külək həyatdır. Susuz həyat yoxdur. İndi sizcə yanlış fikir hansıdır uşaqlar? Külək həyat deyil. Yanlış olan da buydu. Həyat bilgisinin sonuncu sualı. Soyuq və qarlı mühitdə yaşayan biri aşağıdakilərdən hansını geyinməlidir? Şort ola bilməz. Qısa qol ola bilməz. Bu da qısa qolda ola bilməz. Uzun qol geyinməlidir və qalın geyinməlidir. Keçək indi məntiqə. Görmə göz. Görmə göz. Yəni görmə nəyin vasitəsindən olur? Gözümüzün. Gözümüz var, görürük. Bəs eşitmə, nəyinin eşidirik uşaqlar? Qulağına. 7 olub 4.
4 olub A. 7 olub 4. Nə qədər azaldı? 3. Onda 4'ü də 3 vahid azaltsaq, A'ya düşür 1. 2 olub 5. 3 artıb. 5 olub 8. 3 artıb. Onda burada da 3 artmalıdır. 8'in üstünə 3. 11. İndi bizdən nə istəyir? A ilə B'nin cəmini. 1 ilə 11'in cəmini. O da eləyir 12. A 8'dir, B 9'dur. Deməli, A'ların üstünə yazırıq 8, B'lərin üstünə yazırıq 9 və misalımızı həll edirik. 8'in üstünə 9 eləyir 17. 17'dən də 3'ü çıxırıq. Neçə eləyir? 14. Sekiz, 4, 12 olub. 15, 30, 45 olub. 60, 22, 82 olub. 30 ilə neçə? 75 olacaq. Baxan kimi elə görürük. 8 ilə 4'ü toplasaq eləyir 12. 15 ilə 30'u toplasaq eləyir 45. 60 ilə 22'ni toplasaq eləyir 82. Bəs 33 ilə neçəni toplasaq 75 eləyir. Məchul toplananı tapmaq üçün cəmdən məlum olan toplananı çıxırıq. 5'dən 3, 2, 7'dən 3, 4. O da eləyir 42. Şəkildə neçə 3 bucaq var? Aha, 3 bucaq. 1, 2, 3, 4. 4 dənə hazır. İndi baxın. Bu 1, bu da 2. Bu tərəflə rəngini dəyişim. Bu tərəflə ölçsək 1, bu da 2. 2 də buradadır. İndi neçə elədi uşaqlar? 4'ün üstünə 2, 2'nin üstünə 2, 8. Burada 8 dənə 3 bucaq var. A ilə B'nin cəmi C'dir. 2 dənə C'də 18'dirsə, A ən çox nə ola bilər? 2 dənə C 18'dir. 2 eyni ədəd 18'dir. Başqa dildə izah etsək, hansı ədədin 2 qatı 18'dir? 9'un. Deməli, C olur 9. A üstə gəlib B bərabərdir 9. İndi bizdən ən böyüyünü istəyir. Yəni, A ən çox nə ola bilər? Ən çox elə 9 ola bilər. 9'un üstünə 0 eləyir 9. Bax, 8'in üstünə 1, 7'nin üstünə 2, 6'nın üstünə 3, 5'in üstünə 4. Bunların hamısını yaza bilərik. Amma bizdən ən çoxunu istədiyi üçün 9 0 götürdük. A oldu 9. 12 ilə 14 olub 26. 19 ilə 15 olub 34. 21 ilə 19 neçə olacaq? Yəni, buradan da görürük ki, 12 ilə 14'ü toplasaq eləyir 26. 19 ilə 15'i toplasaq eləyir 34. Deməli, bunları da toplamalıyıq. 21 ilə 19'u toplayırıq. O da eləyir 40. 8-ci sual. Deməli, 4 bucaq, 3 bucaq, o da 3 eləyib 4. 3 bucaq, 3 bucaq, 4 eləyib 2. Aha, deməli, birinci tərəfləri sayaq. 4 bucaq, o da 3 bucaq. Neyniyir? 7. 7 çıx 3 bərabərdir 4. 3 bucaq, 3 bucaq eləyir 6. 6 çıx 4 eləyir 2. 4 bucaq, 5 bucaq eləyir 9. 9'dan da 0 çıxanda eləyir 9. Cəbəndə. 7 oldu 21. 7 oldu 28. 8 olacaq neçə? Burada figurlara fikir verin. 7'nin çölündə neçə bucaqdır? 3. Vurma. 7 vur 3, 21. 7'nin çölündə neçə bucaqdır? 4. 7 vur 4, 28. İndi 8, çölündə də var 3 bucaq. Yəni vur 3. 8 vur 3. Neçə eləyir? 24. Sonuncu sualımız. Bu şiirdə hansı ədəd olmalıdır? 83, 11 olub, 87, 15, 49, 13, 98 neçə olacaq? Burada rəqəm kimi baxırıq. 8 ilə 3 toplamadır məntiqimiz. 8 ilə 3'ü topladıq 11. 8'in üstünə 7, 15. 4'ün üstünə 9, 13. 9'un üstünə 8 neçə eləyir? 17. Cavab B bəndində verilmişdir. Bugünkü dərsimiz bu qədər. Ümid edirəm ki, tapşırıqları başa düşdük.
Kim hansı tapşırığı başa düşmürsə, şərh bölməsinə həmin tapşırığı qeyd etsin.